Nazirlər Kabineti yanında operativ qərargah COVID-19 əleyhinə aparılan vaksinasiya ilə bağlı son vəziyyət açıqlayıb. Məlumata görə daha 32306 nəfər vaksinasiyadan keçib. Birinci mərhələ üzrə peyvənd olunanların sayı 3188, ikinci mərhələ üzrə isə 3869 nəfərdir. Booster doza vaksinlərinin sayı 25249, vurulan peyvəndlərin ümumi sayı isə 11471597-dir. Nazirlər Kabineti yanında operativ qərargahın COVID-19 ilə bağlı da bugün olan məlumatını nəzərinizə çatdırırıq. Məlumatda bildirilir ki, 630 nəfər koronavirusa yoluxub, 521-i sağalıb, 6 nəfər isə vəfat edib. Aktiv xəstə sayı 7184-dür.